Şamaxı şəhəri 2023-cü il üçün Türk dünyasının turizm paytaxtı seçilib. APA xəbər verir ki, bu qərar Türk Dövlətləri Təşkilatının turizm nazirlərinin 7-ci iclası və turizm üzrə işçi qrupunun 17-ci iclasında qəbul edilib. Türk Dövlətləri Təşkilatı baş katibinin müavini Mirvahid Əzimov Türk Dövlətləri Təşkilatının turizm nazirlərinin 7-ci iclası və turizm üzrə işçi qrupunun 17-ci iclasından sonra keçirilən mətbuat konferansında bildirib ki, Şamaxının Türk dünyasının turizm paytaxtı seçilməsi ilə əlaqədar tədbirlər planı hazırlanıb təsdiq edilməlidir. Bundan başqa turizm inkişafı üzrə yol xəritəsi təsdiq olunub, qış və golf turizminin inkişafı üçün daha sıx əməkdaşlıq etmək barədə razılığa gəlmişik. Bu, bizim təşkilatın fəaliyyət istiqamətlərində yenilikdir. Buna görə Azərbaycana təşəkkür edirik. Həmçinin turizm inkişafı üçün ekspertlərin işçi qrupunun təsis edilməsi razılaşdırılıb. Türk ölkələrinin ən yaxşı kəndi layihəsini hazırlayacağıq. Düşünürəm ki, bu Türk dövlətlərinə kənd turizmi inkişafına töhfə verəcək və ən yaxşı kənd nominasiyası uğrunda Türk dövlətləri öz aralarında rəqabət aparacaq. Qeyd edək ki, iclasda Birləşmiş Millətlər Təşkilatının Ümumdünya Turizm Təşkilatı tərəfindən həyata keçirilən layihənin analoqu olaraq Türk dövlətlərinin ən yaxşı turizm kəndləri təşəbbüsü, turizm əhəmiyyətli ortaq mədəni irs elementlərini özündə birləşdirən İpək yolu transmilli və seriya nominasiyası üzrə UNESCO-nun dünya irs siyahısına daxil edilməsi üçün birgə müraciətin hazırlanması üzrə tərəfdaşlıqla bağlı müzakirələr aparılıb.